Rusya ordusu Kiyevə növbəti dəfə İran istehsalı olan şahid kamikaze dronlarla hücum edib. Paytaxt meri Vitali Kliçkonun məlumatına görə hava hücumundan müdafiə sistemləri 10 dronu zərərsizləşdirib. Pilotsuz uçuş aparatlarının qalıqları Kiyevin mərkəzində iki inzibati binanın üzərinə düşüb. Sakinlərə sığınacaqlarda qalmaq tövsiyə oldu. Yerli icra orqanları dron hücumlarını enerji terrorunun davamı adlandırıb. Ukrayna Prezidenti Vladimir Zelenski isə Yeni Zelandiya parlamentinə müraciətində Rusiyanı ekoloji terrorda ittiham edib. Bugün Ukrayna ərazisinin 174 bin kvadrat kilometr ərazisi partlamamış mina və döyüş sursatları ilə çirklənib. Qara və Azov dənizləri də minalarla çirklənib. Rusiya hərbiçilərinin hərbi əməliyyatları və fəaliyyəti nəticəsində 100 minlərlə canlı tələf olub. Bütün bunlar və Rusiyanın ekosit siyasətinin digər təzahürləri milyonlarla insan, bizim region və qonşu ölkələr üçün birbaşa mənfi nəticələrə səbəb olacaq. Zelenski Yeni Zelandiya parlamentini Ukraynanın sülh düsturunu dəstəkləməyə və ekositlə mübarizəyə başlamağa çağırır. Yeri gəlmişkən, Yeni Zelandiya Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəsilə Ukraynaya 3 milyon Yeni Zelandiya dolları dəyərində humanitar yardım göndəriləcək. Bu barədə ölkənin baş naziri Jacinda Ardern məlumat verib. Söhbət tibbi ləvazimatlar və avadanlıqlar, transformatorlar və elektrik generatorları, həmçinin qida, su və gigiyena vasitələrindən gedir, deyə Ardern bildirib. Bu arada Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba, qərb jurnalistləri üçün keçirdiyi briefingdə bildirib ki, Rusiya Ukraynaya qarşı hücumunu 2023-cü ilin yanvar və ya fevral ayının sonunda bərpa ediblər. Yeni çağırışçıların səfərbərliyini, işə cəlb edilməsini və təlimini, onların ölkədə ağır silahlarının hərəkətini nəzərə alsaq, onlar şübhəsiz ki, müdafiə xətlərimizi yarıb Ukraynanın dərinliklərinə qədər irəliləyə biləcəklərinə ümid edirlər. Biz bunu mümkünsüz etmək üçün hər şey edirik və mən onların uğur qazana bilməyəcəklərinə çox inanıram, deyə Kuleba bildirib. O bir daha vurğulayıb ki, müharibənin dayandırılması Rusiya qoşunlarının Ukraynanın bütün ərazilərindən çıxarılmasından sonra mümkün olacaq. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Rüstəmova, ATV Xəbər.